Əziz tamaşaçılar, Sözlü Adam verilişinin geopolitika hissəsində yenə bərabərik. Bugünlərin isti mövzusu Suriyada baş verən hadisələrdir. Bildiyimiz kimi, Türkiyə uzun zamandan bəri bu konfliktin içindədir. Amma heç vaxt Türkiyə dövlətinin özü müharibə ilə bu qədər yaxın olmamışdır. Hal-hazırda meydanda İdlib'də Türkiyə silahlı qüvvələri, Əsada aid silahlı qüvvələr, bir də Rusiyaya aid hərbi hava hücum qüvvələri ortadadır və bunlar döyüşürlər. Rusiya və Türkiyə arasında açıq döyüş olacaqmı? Bu məsələni danışmaq üçün Atlas Araşdırmalar Mərkəzinin direktoru Elxan Şayanoğlu studiyaya dəvət eləmişik. Xoş gəlmişsiniz Elxan bəy. Təşəkkürəm Fərhad bəy. Təxminən mövzumuzu eşitdiniz. Bəli. Və indi də hər kəsin maraqlandığı mövzu budur. Əsad qüvvələri ilə Türkiyə qüvvələri döyüşür. Rusiya qüvvələrinin, Rusiya hərbi hücum qüvvələri, yəni təyyarələrlə Türkiyə mövqelərini bombaladığı iddiaları var. Bəli. Sizcə bu iddialar nə qədər düzdür? Yəni Rusiya və Türkiyə arasında bir qarşı durma olacaqmı? Yoxsa artıq var? NATO-da bir tərəfdən bilirsiniz, artıq Türkiyəyə dəstək mesajları da verdi. Bilirsiniz, Fərhad bəy, məntiqlə toxuşmamalıdır. Çünki 2015-ci ili xatırlayın, 2013-14-cü ildə böyük anlaşmalar imzalandı Rusiya-Türkiyə arasında. Boru xəttləri, Rusiya-Türkiyədə atom elektrik stansiyası inşaatına bəlli bir memorandum imzalandı. Yəni, hər şey ona görə ona doğru gedirdi ki, əməkdaşlıq inkişaf edəcək. Amma qəfil Suriyada o savaş dolayısıyla Türkiyə sərhədini keçən bir Rusiya təyyarəsini vurdu. Qəfil münasibətlər korlandı. Gərginləşdi. Çox gərginləşmişdi. Hətta müharibə ehtimalları havada uçuşdu. Hətta mən xatırlayıram, 2016-cı ilin aprelində biz Azərbaycanla Ermənistan arasında savaş olanda Rusiyalı ekspertlər Kremlə yaxın, hətta nə iddia edirlər? Güya ki, Azərbaycanı Türkiyə təşviq edib ki, biz Ermənistana hücum edək. Yəni, bu qədər anti-Türkiyə meyilləri var idi Rusiya. Jirinovski deyirdi ki, Rusiyalı liberal İstanbulu bombalamaq lazımdır. Bu qədər münasibətlər gərginləşdi. Amma sonra Erdoğan bir məktub yazdı Putinə, üzrxahlıq etdi. Və yenidən münasibətlər axarına qayıtdı. Yenidən əməkdaşlıq, tərəfdaşlıq. Erdoğan dəfələrlə Moskvaya getdi, Putin İstanbula gəldi, Türk Şahını layihəsi imzalandı. Yəni, işlər yenidə oturdu. Amma son hadisələrə diqqət yetirsək, görür ki, gərginlik yenə də artır. Səbəb nədir? Astana prosesi var, Türkiyə, İran və Rusiya. Və Soçidə müəyyən prosesi var, müəyyən anlaşma imzalamış. O anlaşmanı heç kim görmüyor. Və bu anlaşmanı Türkiyə bir cür izah edir, Rusiya bir cür. Rusiya deyir ki, bu anlaşmaya görə Türkiyə üzərinə məsuliyyət götürüb ki, İdlib'də silahlı müxalifəti terrorçulardan ayırsın və bu vaxt çoxdan keçib Türkiyə üzərinə götürünü etməyib. Türkiyə isə deyir ki, bir tampon bölgə yaradılmalı idi, atəşkəs uzun sürməli idi. Bəli. Amma görürük ki, indi hər öz bildiyi kimi bunu izah edir. Rusiya hücuma keçir, Əsad ordusu ilə hücuma keçir. Və deyir ki, terroristlər hücuma keçib. Deyir ki, terroristlər mənə qarşı hücuma keçir, mən əks hücumdan onları dəf edirəm. Burada da müəyyən qədər məntiq var. Türkiyə isə deyir ki, atəşkəs davam etməli, mənim orada gözləmə nöqtələrim var, hərbçilərim öldürülür, şəhid olur. Üstə gəldi, mülki əhali Türkiyə sərhədinə yaxşı. Onsuz da Türkiyə 3 milyon 600 min Suriyalını qəbul edib, daha 100, 200, 1 milyonu qəbul edə bilməyəcək. Həm də çox maraqlı tərəfi odur ki, məsələnin müharibəyə qədər, 2011-ci ilə qədər İdlibin əhalisi cəmi 1 milyon idi. Bu müharibə illərində gəlib çıxıb 3 milyon, 4 milyon arası. Sual verilə bilər ki, necə oldu? Müharibə getdiyi sırada bir çox qaçqınlar məhz İdlibə üst tutdular. Üstə gəldi İdlibə terrorçular və onların ailələri getdilər. Ona da şəraiti ilə Əsəd rejimi yaratdı, Rusiya ilə birgə. Yəni, hansısa bir şəhəri mühasirəyə alanda çox toqquşma itki olmasın deyə koridor açırdılar terrorçulara. Terrorçular da o koridordan avtobusdan gəlir deyildi. Əhali belə artdı. Türkiyə üzərinə götürülən açıq demək lazım edə bilmədi. Yəni, silahlı müxalifəti terrorçulardan ayrılmaq. Tam əksinə baş verdi. Terrorçu qruplaşmalar silahlı müxalifəti şəhərdən sıxışdırdılar. Əsas nəzarəti onlardan götürdülər. Amma onların arasında necə bir fərq qoyursunuz? Yəni, ayırd etmək mümkün müdür? İndi silahlı müxalifətdən. Əla, təşəkkür edirəm bu suala. Orada da cizgilər itib. İtib. Bəzən, məsəl üçün, səhər bir silahlı müxalifə olan bir şəxs, səhər silahlı müxalifətə aid, axşam keçə bilər terrorçuların sırası və yaxud tərsinə. Onu müəyyənləşdirmək üçün də Türkiyə üçün çox ağırdır. Və bir neçə gün öncə prezidentlər arasında bir telefon danışığı oldu. Məsələn, çox qəribə bir situasiya yarandı Putinlə Erdoğan arasında. Telefon danışığına dərhal sonra mənim Rusiya mətbuatını izlədim, həm Türkiyə. Türkiyə mətbuatında xəbərlər belə getdi ki, atəşkəsə riayət olunmalıdır. Rusiya mətbuatı da yazdı ki, Putin sanki ultimatum verib Erdoğana, deyib ki, terrorçuları neytrallaşdır, vəziyyəti sabitləşdir.
Mən belə başa düşürəm ki, telefon danışığına yenə də bir nəticə olun. Amma başqa bir nəticə əldə olunacağına dair bir xəbər yayıldı ki, 4 lider, Türkiyə, Rusiya, Fransa və Almaniya martın 5-də İstanbulda görüşəcəklər. Bu görüşdən nəticə çıxacağını da mən gözləmirəm. Çünki niyə? Məncə olmayacaq. Məncə olmayacaq. Çünki onlar soft power damısı çünki, çox da. Faktiki Rusiya Bəşər Əsədə artırır dəstəyini. Son yeganə bir belə də qala kimi İdlib qalıb ki, onu almaq lazımdır. Ki Bəşər Əsəd gücü artsın. Rusiya da ona dəstəyini verir. Türkiyə isə qalıcı olmaq istəyir Suriyada. Onsuz da PKK-ya qarşı mübarizə gedir, müəyyən tampon bölgələr yaradılıb. Amma mən Türkiyədə bəzi səslər də eşidirəm. Məsələn, Türkiyənin bəzi tanınmış ekspertlər, keçmiş səfirləri nə təklif edirlər? Deyirlər ki, Rusiyayla biz toqquşmamaq üçün, çünki bu toqquşma sizin sualınızda da var, real ola bilər yenə də. Çünki bəli, bilinmir o bombardmanı kim həyata keçirib. Rusiya çünki əsədən elə bir təyyarələri də yoxdur, düzəməlli çalışan. Amma onu ağartmadı Türkiyə tərəfi bu dəfə. Və Türkiyə tərəfi Rusiya xəbərdar edib ki, yəni mən Əsəd rejimi mövqelərini bombardmaya da sizin hərbçilər orada olmasın. Rusiya da biraz ehtiyatlı olmağa çalışır ki, Türkiyə ordusuna kontaktdan çəkinsin. Çünki təsəvvür edin, bu halda Türkiyə iki ordu ilə savaşmalı olacaq. Buna qədər PKK ilə savaşırdı Suriya ərazisində, IŞİD ilə müəyyən qədər savaş. İndi isə Suriya ordusuna savaş gedir. Hər şəhidinə, Türkiyə hərbçilərin şəhidinə Türkiyə ordusu 10 qat, 100 qat cavab verir. Suriya tərəfdən itkilər var. Artıq Türkiyə ilə Suriya savaş içindədirlər. Üstə gəldi, əgər bir qığılcım olsa Rusiya ilə də savaş içinə girə bilər. İlham bəy, bu arada S-400-lərin alınmasının mənasızlığı ortaya çıxdı bir daha. Bəli, bu məsələ də müzakirə olunur ki, əgər işlək bir mexanizmə çevrilməyibsə, bu S-400, bundan biz necə istifadə edə bilərik? Əməl, ən qəribə situasiyadır ki, bir ölkədən sən S-400 raketləri alırsan və həmin ölkələr savaş astanasına gəlirsiniz. Və Amerika bundan öz maraqları üçün istifadə etməyə çalışır. Təsadüfü görə emissarını Ankara'ya göndərir, ya Trump Erdoğana zəng etdi. Amma Türkiyədə başa düşürlər ki, Amerikanlar hiləgərdirlər. Rusiya Türkiyə əməkdaşlığını pozmaq istəyir. Bunu Türkiyədə anlayırlar. Əslində, Rusiya da biraz məntiqsiz hərəkət edir. Yəni, sənin onsuz da dünyada elə bir çox dostun yoxdur. Ukrayna hadisələrinə görə sanksiyalar üzrəsən. Türkiyə ilə əməkdaşlığı inkişaf etdirdin, indi də etdirsən. Və qəfil Türkiyə ilə münasibətlərin gərginlik nöqtəsinə gəlib çıxırsan, Əsədi qorumaq naminə. Türkiyəni itirmək Rusiya üçün böyük ehtimal. Amma biz bilirik ki, böyük dövlətlər, Rusiya bunlar bir misaldır. Onlar, məsələn, yaxın şərqdə müəyyən plan hədəfləri var və onlar onu dəyişmirlər. Və Türkiyə üçün də onu dəyişməyəcəklər. Rusiyanın bir hədəf var ki, o yaxın şərqdə olmalıdır. Yəni, fiziki mövcudluq orada olmalıdır və orada qalmalıdır. İndi hər halda da Əsad Rusiyanın təklifi budur ki, mənim ölkəmdə qal, hərbi bazalarını olsun, amma mənim ölkəmin ərazi bütövlüyünü bərpa etməyə mənə kömək elə. Ruslardan bunu istəyirlər. Bəli. Və ruslar da mənim yəni proqnozum budur ki, bu məsələdə türklərə qarşı yəni getməyəcəklər. Yəni uzlaşmaya getməyəcəklər, taviz verməyəcəklər ruslara, türklərə. Bu arada türklərin yalanladığı bir xəbər doğru çıxdı sizə deyim. Almaniyadan bir hərbi kargo təyyarəsi gəlib. Şübhələnir ki, həmin təyyarə ilə patriotlar gəlib Türkiyəyə. Amma Türkiyə bunu təsdiq eləmir daha. Çünki bu Türkiyədə... Bəlkə də Amerikanların ortaya attığı bir dezinformasiya. Dünən mənə onun linkini göndərdilər. Bu, xarici mətbuatda çıxmış xəbərdir. Yəni, təyyarənin şəkli belə var, böyük bir təyyarədir. Mərkəzi kəşfiyyət edərsin, dəsiz xəttən oxşuyor ki, amma istə deyim ki, bu Türkiyənin əlini gücləndirmək üçündür. Türkiyə dəqiq bilir, Rusiya indi dəqiq bilir ki, Rus təyyarələrinə qarşı Suriyədə hal-hazırda Türklərin istifadə edə biləcəyi heç bir silahları yoxdur. Çünki təyyarə görə baxsa, Suriyan bombalasa, Rusiya təyyarələri ilə toqquşacaq. Hə, amma bilsə ki, Patriotlar var. Onda belə olan halda ruslar biləcək ki, biraz əlləri zəifləyib. Təbii ki, Türkiyə bu ssenarini məncə istəməz. Çünki hər halda Türkiyə ilə Rusiya ilə iqtisadi münasibətlərin pozulması Erdoğan çox pis vuracaq hər bir halda. Bilirsiniz, Fərhad bəy, əslində Patriotlar şayə şəklində gəzir xəbərlər. Amerikanlar Patriot-ı satmayacaqlar Türkiyə. Amerikanların da qırmızı cizgiləri var. Və Türkiyə Amerika niyyəsi var. Aydındır. Türkiyə-Amerika münasibətləri istəyirlər. Bəli, bəli. Türkiyə-Amerika münasibətləri Türkiyə-Rusiya münasibətləri. Nə qədər Türkiyə Rusiya ilə indi müəyyən gərginlik yaşasa da, Türkiyə üçün Rusiya ilə münasibətlərin dəyəri daha çoxdur. Nəinki Amerikanlarla münasibətdir. Amerikanlar sadəcə Patriot ətrafında Türkiyə-Rusiya münasibətlərini gərginləşdirməyə isə bu hiləni Ankarada başa düşürlər. Patriotları mənə elə gəlir ki, Türkiyə satmayacaq, sadəcə bu xəbər hər gün dolaşır. Nə baş verə bilər? Siz Rusiyanın mövqeyindən danışmayın. Bəli, Rusiya Suriyada oturdu artıq. Əvvəl bir dənə kiçik bir bazası var idi, amma 2000
3-4 il içində ki, Əsəd rejiminə dəstək verdi və bu dəstək olmasaydı, bugün Əsəd də olmayacaq, Əsəd rejimi də olmayacaq. Və faktiki Ermənistan kimi Suriya Rusiyanın vasalına çevrilib. Və artıq Türkiyə ilə quru sərhəddə əmələ gəlib Rusiyanın. Faktiki quru sərhəddə əmələ gəlib. Türkiyə də bunu anlayırlar. Müəyyən gerçəklər var ki, Türkiyə artıq bunu qəbul etməlidir və edəcək. Ki, Rusiya artıq Suriyada oturub. Bununla hesablaşmaq lazımdır. Və onunla da hesablaşmaq lazımdır ki, Əsəd də artıq möhkəmləndi. Türkiyədə yanlış bir fikir var idi ki, keçmiş illərdə müharibə başlayan Suriyada Əsədin 3-4 aylıq ömrü qalıb. Gedəcək, hətta gedib orada məsciddə namaz qılacaq, Davudoğlu'nun bir fikri var idi, Əhməd Davudoğlu. Əslində bu hadisənin bu gərgin nöqtəyə gəlməsində mən Davudoğlu'nun da müəyyən qədər günahkar olduğunu düşünürəm. Əhməd Davudoğlu keçmiş xarici işlər naziri baba, o belə optimist açıqlamalar verdi. Az qalıb müharibə, biz qələbə çalacaq, Əsəd devriləcək. Olmadı, Rusiya dəstək verdi, Əsəd rejimi gücləndi. Bunu da qəbul etmək məcburiyyətindədir məncə Türkiyə. Amma Türkiyənin öz maraqları da var, onu da qorumağa çalışır. Geri adım ata bilmir. Geri adım, bəs İdlibdə geri adım çətindir. Çünki sən orada gözləm nöqtələri yaratmışsan, sən geri adım atarsan Erdoğan xarizması zədələnəcək. Məsələ odur. Rusiya və Əsəd rejimi qarşı bunu edə bilməz, etməyəcək. Ona görə də bir ortaq formul tapmalıdırlar Rusiya ilə. Rusiya da müəyyən bir güzəştə getməlidir, Türkiyə də müəyyən güzəştə getməlidir. Məsəl üçün Türkiyədə nə bəzi ekspertlər nə təklif edirlər. Deyirlər ki, gözləm nöqtələrimizi biraz arxaya çəkək. İdlibə biz İdlibin taleyinə biz belə deyək də məsuliyyət daşıya bilmərik. Bəli, bizi narahat edir ki, qaçqınlar gəlib sərhəddə axışa bilər. Amma biz orada bizim dəstəklədiyimiz silahlı qüvvələr varsa Suriya azadlıq ordusu deyək. Onları da biraz geri çəkək. İdlib qalsın terrorçuların nəzarətində. Qoy Rusiyanı özləri həll eləsinlər məsələn. Əhali ki çıxmayacaq. Onsa biz tampon bölgə yaratmışıq sərhəddə. Afrin və digər ərazi. O əhalini biz o Türkiyəyə buraxmadan, belə Suriya ərazisində həmin tampon bölgədə, onsa qəsəbələr salaq, orada yaşasınlar. İdlibdən biz biraz geri çəkək. Çünki siz də qeyd etdiniz. Əsəd və Rusiya İdlibdən vaz keçməyəcək. 5 martda İstanbulda şifahi razılaşma olsun, artıq mən əminəm ki, vaz keçməyəcək. Bunun obyektiv tərəfi də var, çünki Əsəd ölkənin ərazi bütövlüyünü təmin etməyəsi. Düzdür. Hətta nəyə gedib, nə hansı illə gəlirəyə gedib, PKK ilə şifahi razılaşma da var artıq Əsəd arasında. Çünki düşmənin düşməni, belə deyək də, yaxud əksinə deyirlər, dostumun düşməni, mənim də düşmənim. Yəni, ikisi də Türkiyənin düşməni sayılır. Deməli, artıq ikisi arasında müəyyən ittifaq yarana bilər. Baxmayaraq ki, ikisi arasında da uzun illər müəyyən çatlar var idi, münasibətlər. Amma Türkiyəni, belə deyək də, təkləməyə çalışırlar. Bir tərəfdə Rusiya, bir tərəfdə Əsəd rejimi, bir tərəfdə PKK və onun uzantıları. Türkiyə müəyyən addımlar atmalıdır. Yəni burada təsdiq keçməyəcək. Təsdiq Türkiyənin özünə ziyan dəyə bilər. Onsa Türkiyənin ətrafında münasibətləri gərgin ölkələrin sayı artır. İsrail, Misir, NATO hər halda Türkiyəyə dəstək verə bilməyəcək. Yox, inanmıram. Çünki Türkiyənin ərazisində NATO da Amerikanlar kimi oyun oynayır o biri ölkələrdə. Çünki Türkiyənin ərazisində bir hücum olmayıb. Məsələn, hücum olsa belə bir ara hücum olmuşdu. Güya dəstək verdilər, amma hansı raketləri gəlib yerləşdi. Bir ay sonra təzədən geri qaytardılar. Çünki həmin o PKK ilə əsas dəstəkçilərindən biri elə Almaniyanın özüdür. Ona görə NATO da dəstək verməyəcək. Türkiyə öz tarixini özəl eləməlidir. Və mənə elə gəlir ki, ən yaxşı variant burada çıxış yolu hər hansı bir formada Rusiya ilə yenə də anlaşmaqdır. Və Bəşər Əsədin varlığını qəbul etmədi. Aydındır ki, Erdoğan Əsədlə heç zaman görüşməz. Amma alt səviyyədə artıq məncə təmaslar başlamalıdır. Bunu heç inkar da etmədilər bir ara. Hətta Moskvada xatirimdədir. Hakan Fidanla, yəni Türkiyə kəşfiyyatının rəhbərlər, Suriya kəşfiyyatının rəhbərləri müəyyən təmasda oldu. Bunu genişləndirmək, yəni reallığı qəbul etmək lazımdır artıq. Və sən əgər PKK-ya qarşı savaşırsansa, PKK düşmənindirsə sənin, Əsədlə bu məsələdə də əslində fikir birliyinə gəlmək olar. Çünki onların da PKK ilə arası yoxdur. Onlar da əslində kürdlərə heç muxtariyyət verməyə istəmirlər. Sadəcə indi taktiki bir yaxınlıq gediblər ki, Türkiyə ortaq düşmək. Yəni belə bir addımlar atmalı. Çünki təsdiq Türkiyəyə zərər verə bilər. Ortaq nöqtələri axtarmaq. Rusiya ilə münasibətlərin pozulması yenidən belə çıxır ki, layihələr dayanacaq. Türkiyə, Rusiya atom elektrikinin tikintisini dayandıracaq, boru xətləri dayanacaq. Çünki belə baxanda Rusiya çox böyük ehtiyacı da var. Çünki artıq, məsələn, dünən bir xəbər gəldi ki, artıq deyir, Rusiya sərhəddindən Türkiyə pomidorlarını buraxmırlar icazəsinə. Bir dəfə də belə bir hal olur. Əslində olur bu, davamlı olur sədim. İndi çürüyür o pomidorlar, 10 milyon dollar batır. Bu da Türkiyənin kənd təsərrüfatına müəyyən qədər zərər verir. 5 milyon ildə Rusiyalı turist Türkiyəyə gəlir. O təyyarə vurulandan sonra o sərhəd qapandı. Bəli, xeyli azaldı. Xeyli azaldı. Bu da turizmə çox böyük zərər verir. Yəni, mən demirəm ki, Türkiyə maraqlarından geri çəksin.
Amma uzlaşma nöqtələri tapılmalı. Rusiyanın özü də, əgər Türkiyəni itirmək istəmirsə, o da uzlaşma nöqtələri tapmağa çalışmalıdır. Burada Bəşər Əsədin də hiyləgərliyi var. Bəşər Əsəd onda maraqlıdır ki, Türkiyə ilə Rusiyanı toqquşdursun. Düzdür, böyük fiqurdur Bəşər Əsəd. Amma məsələn, bir məlumat yardı. Haradasa bir iki həftə öncə Rusiya kəşfiyyatının 4 zabitini Suriya hansısa bir şəhəri ətrafında öldürdülər, qətlə yetirdilər. Və mən Rusiya mətbuatında oxudum ki, əslində onları Əsəd qüvvələri təliyə salıblar ki, terrorçular həmin Rusiya zabitlərini öldürsünlər və bunu da atsınlar Türkiyənin ayağına yazsınlar. Yəni Əsədin marağı var ki, Rusiya-Türkiyə münasibətləri pozulsun. Amma Rusiya bir söz deyəmir, çünki vas saldı. Və ya belə deyə bilərək ki, rusların da türklərlə çox aralarını pozmaq istəmirlər böyük ehtimalla. Bəlkə də onlar bunu belə qələmə veriblər ki, bunu türklər yox, Əsəd vurub, ona görə biz hələ, yəni mən hesab edirəm ki, bəlkə yəni Türkiyə orada... bəlkə də Türkiyə kəşfiyyatı məlumdur ki, əslində o bombardmanları Rusiya tərəfə həyata keçirsin. Sadəcə açıb ağartmazsın. Çünki bunu açıb elan etsən, sən gəl Rusiya müharibə elan etsin. Amma mən orada bir şey daha gördüm. Kadrları izlədim, türk mövqelərinin bombalanmasını. Drone məsələ tankın yerini müəyyən edir. Amma onu vuran dron deyil. Yəni hər halda koordinatlarını bildirir. Yəni uzaq məsafəli artilleriya da onu. Yəni bu ola bilər. Sizin sözlərinizdən belə çıxır ki, lojistik dəstəyi Rusiya verib, amma bombardmanı Əsəd rejiminə təhvil verir. Bəli, bəli. Çünki amma bu o deməkdir ki, elə Rusiyanın əli də var bu işdə. Əsədin dronları yoxdur, onu dəqiq istədim. Əsədin dronu yoxdur. Əsədin o şəkildə dron uçub o mövqeləri yoxlayacaq. Yəni dronu yoxdur və hərbi təyyarələr olmasa Əsəd rejimi İdlibə hücum əməliyyatı həyata keçirilməz. Qura əməliyyatı aviasiya dəstəyi verir. Təbii ki. Elxan bəy, çox sağ olun studiyaya gəldiyiniz üçün. Mən təşəkkür edirəm, Fərhad bəy. Hər halda bu məsələlər davam edir. Yəni növbəti dinamik inkişaflar olacaq və ona görə də Türkiyə və yaxud Rusiya öz addımları ona görə tarazlayacaq. Bu arada digər qlobal aktyorların da səhnəyə çıxmasını böyük ehtimalla görəcəyik. Yəni əslində onlar səhnədə var, daha fərqli şəkildə bu münaqişəyə iştirak edə bilərlər böyük ehtimalla. Hər halda mövzunu yenə danışacağıq. Məsələ hələ bağlanmayıb, davam edir. Gərginlik biraz da tırmanır. Çox sağ olun studiyaya gəldiyiniz üçün. Mən təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bununla da Sözlü Adamın geopolitika hissəsi burada sona çatır. Bugün çalışdıq ki, Rusiya və Türkiyə arasındakı növbəti qarşı durmanı təhlil edək, nə ilə sonlandıra biləcəyinə ehtimallar verək. Amma bu məsələ hələ dediyimiz kimi davam edir. Baxaq nələr olacaq. Ümid edirik ki, isti bir çatışma olmadan iki dövlət arasında məsələ öz həllini tapacaqdır. Gələn həftə görüşmək üzrə. Sağ olun.